Zengezur dəhlizi açılmalıdır. Zengezur üzerinden hem demir yolu, hem avtomobil yolu ve bu meselelerle bağlı 6 aprelde Brüssel'de geniş fikir mübadiləsi aparılmıştır. Ve aynı zamanda İran üzerinden yolun Naxçıvan'a çekilmesi ve oradan dünya bazarlarına çıkarılması layihesi de artık hazırlanır. Ve ümid edirəm ki, yakın gelecekte temel koyma mərasimi de keçirilebilir ve böylelikle yeni beynalxalq nəqliyyat dəhlizi açılacaktır. Ümumiyyətcə, nəqliyyat infrastrukturu ile bağlı olan bizim bütün planlarımız vaxtı-vaxtında yerine getirildi. Eğer bugün bu büyük investisiyalar koyulmasaydı, hem limana, hem demir yollarına, hem havalimanlarına, avtomobil yollarına ve diğer infrastruktura bugün Azerbaycan elbette ki bu yeni yaranan imkanlardan mehrum olabilirdi. Ancak biz eksine bugün öz nəqliyyat infrastrukturumuzu maksimum işe salabilirik ve gəmi qayırma zavodunda yeni yük gəmiləri, tankerler inşa edilir. Yani bütün bunlar vaxtında görülmüş adımlardır. Eğer biz gəmi qayırma zavodunu inşa etməsəydik, bugün biz bu imkanlardan istifadə edə bilməzdik. İndi isə biz heç kimdən aslı deyilik. Nə qədər istəsək, o qədər də bərə, tanker, yük gəmisi inşa edə bilərik və Xəzər üzərindən yük daşımaların həcmini əlbəttə ki, biz bu il artıracağıq və gələn il daha da artıracağıq.